Salam, hörmətli həmvətənlərim, azərbaycanlılar. Hər vaxtınız xeyir olsun. Sizi bir daha canlı yayımda salamlayıram. Hörmətli Azərbaycan xalqını bu axşam ekranların önünə dəvət edirəm və çalışacağım Azərbaycanda baş verən hadisələrdən və başqa-başqa özbaşınalıqlardan qısa şəkildə danışım, suallar verim. Əsasən də suallarım yenə Azərbaycan xalqına və bir də bu hakimiyyətə açıq şəkildə yaltaqlanan və bu hakimiyyətin həyatda qalması üçün, bu rejimin həyatda qalması üçün əllərindən gələni edən yaltaq tayfasına suallar verim. Düzdür, onlara sual təsir etmir, onlara heç bir söz təsir etmir. Niyə? Çünki onlar ruslar demişkən artıq naqlı bu hakimiyyətə arxalanaraq, bu hakimiyyətə yaltaqlanaraq, dəstəklənərək Azərbaycan xalqını, Azərbaycan vətəndaşlarını təhqir edirlər, aşağılayırlar və istədikləri kimi Azərbaycanı talan edirlər. Əsasən də o şəxslər ki, öz övladlarını göndəriblər Avropaya, hakimiyyət orqanları tərəfindən onlara oturumlar düzəldiblər, onların həyatını gözəlləşdiriblər, evlər alıblar, işlər qurublar və Azərbaycanda hakimiyyətə yaltaqlanaraq, tulalıq edərək öz övladlarını bilirlər ki, müharibəyə getməyəcək, əskər olmayacaq, vuruşmayacaq və bununla da bu hakimiyyətin daha uzun müddətli olması üçün əllərindən gələni edirlər. Əsasən, mən sosial şəbəkələrdən, çünki dövlət televiziyası artıq bilirik ki, Əli Paşayevlərin bir səhifəsidir. Əli Paşayevlərin göstərişi ilə işləyən televiziyalardır və həddindən artıq sosial şəbəkələrdə özlərinin canlı trollarını. Biri var ki, müqəvva trollar, harasa bir mərkəzə yığırlar və oradan şablon şəkilində kommentlər ya nələrsə onlara verirlər, onlar paylaşırlar kompüter arxasında. Biri də var ki, millət vəkilləri, nə bilim, hüquqşünaslar, şairlər, yazıçılar, müəllimlər, həkimlər, artistlər, musiqiçilər, hamısı açıq şəkildə bu hakimiyyəti dəstəkləyirlər. Bu hakimiyyət dedikdə mən nə nəzərdə tuturam? Artıq sosial şəbəkələrdə yayılan haqsızlıqları, özbaşınalıqları, əsasən də əskərlərimizə qarşı olan bu biabırçı hərəkətləri biz görürük. Çünki əskər 21-ci əsrdə dünyanın ən zəngin neft yataqları olan Azərbaycan dövlətinin əskərlərinə ştuçnu sigaret, hələ o əskərə ki, bizim torpaqlarımızı azad edib, qorxmadan, çəkinmədən, ölümündən qorxmadan, yaralanmadan qorxmadan müharibəni qazanıb, bəzi torpaqlarımızı, Qarabağı biz almamışıq, Qarabağın hamısı bizdə deyil, çünki müharibəyə getmədən öncə bu sülalənin tulaları, bu sülalənin yaltaqları deyirdilər ki, biz Xankəndinə bayraq taxacaq, Şuşaya bayraq taxacaq, Şuşa şəhərini bizim əskərlərimiz qazanıb, amma Şuşa rayonunun 38 kəndi ermənilərdədir. Və mən bir neçə dəfə demişəm, bir də deyirəm ki, niyə İlham Əliyev Xudafərin körpüsündə gedib selfi çəkdirirdi, Şuşa şəhərini bizim qeyrətli, şərəfli, güclü, dəyərli oğullarımız Əlbəyaxa döyüşdə qazandılar, İlham Əliyev hələ də ora getməyib və nədən qorxur və ona kim icazə vermir və Xan kəndini niyə qoymadı Azərbaycan ordusu almağa, Vladimir Putin, Navalnini zəhərləməyi boşa çıxan Vladimir Putin, indi görürsünüz, Navalnini sübut eləyir ki, Putin onu zəhərləmişdi və boşa çıxdı onun əməliyyatı. Həmin o FSB-nin işçilərini telefon vasitəsilə sözünü dedirtdirir və sübut eləyir Putinə ki, sən onu öldürtmək istəyirdin. Həmin o Putin nə ilə qorxutdu İlham Əliyevi? Hansı faktları qoydu qarşısına İlham Əliyevin ki, İlham Əliyev hakimiyyətini itirməkdən qorxaraq,
hakimiyyətini itirməkdən qorxaraq, çünki onun əsas məsələsi atası Heydər Əliyevin də hakimiyyətə gəlməsi əsas istəyi idi. Ona görə Azərbaycanın 5 rayonunu, 6 rayonunu tez-tez ateşkəs imzalayaraq, kontrakt imzalayaraq Bişkekdə verdi ermənilərə və ruslara ki, hakimiyyətə gəlsin. Və bugün ona, o İlham Əliyevə, Heydər Əliyevin dırnaqarası uğurlu davamçı, əlbəttə onun uğurlu davamçısıdır. Uğurlu davamçısına 5 rayonu alacaqsınız bu yolla və onun planını cızmışdı. Xan kəndinə girə bilməyəcəksiniz və bugün görürük ki, başımıza gələn bəlaların hamısı İlham Əliyevin hakimiyyətdə qalması üçün gəlmişdi. Və Azərbaycan yenə də Qarabağa sahib ola bilmədi, sərhədlərimizi biz qoruya bilmirik, Rus əskəri bizim ölkəmizin içində, Putinin əskərləri bizim ölkəmizin içində bizi bizim vətəndaşlarımızdan qoruyur, bizim vətəndaşlarımızı bizdən qoruyur. Bu öz yerində və bizim o rəşadətli əskərlərimiz ölümünə gedən 3000 şəhid verdik. 3000, 2800, 2783 amma bu şəhidlər dəqiq deyil, bunu biz bilirik. Amma ürəkdən də deyə bilmirik ki, istəmirik də ki, o say artsın. Onu istəmirik biz, istəmirik ki, daha da çox Azərbaycanın gənc oğulları ölsün, şəhid olsun. Bunu istəmirik biz. Çünki Azərbaycanın hər bir dəyərli övladı Azərbaycanın gələcəyi üçün daha dəyərlidir. Daha gözəl tövbələr, dəyərli tövbələr verər. Nəinki bugün şəhid olmaqla, İlham Əliyevin və Mehriban Əliyevin hakimiyyətdə qalmaq hirsinə qurban gedərək. Və bu günlərdə əskərlərimiz acdılar, əskərlərimiz suyun içində yatırlar, əskərlərimiz siqaret Azərbaycan xalqından toplanan yardımın vasitəsilə alınan siqaretləri hansısa banditlər, quldurlar. Biz bilirik ki, o quldurların hamısı İlham Əliyevin tulalarıdırlar, İlham Əliyevə hörmət edirlər, İlham Əliyevin hakimiyyətini dəstəkləyirlər və onun hakimiyyətdə qalması üçün əldən əyaqdan gedirlər. Çünki İlham Əliyev, Mehriban Əliyevə nə qədər hakimiyyətdə qalsalar, o quldurlar öz mafiyoz oyunlarını sürə biləcəklər. Nazirləri də, icra başçıları da, DTX-ı da, polisi də və ordunun içində olan İlham Əliyevin quldurları. Qardaşım, Nəcməddin Sadıqovu 2 ildir, 3 ildir, 4 ildir bunlar tuturlar. Nəcməddin Sadıqov olub sehirbaz Copperfield, Nəcməddin Sadıqov olub ölməz Kaşşey. Sonra Ramiz Mehdiyevi tutdular. Ramiz Mehdiyevi tutdu, işdən qovdu, amma Ramiz Mehdiyev niyə həbs olunmayıb? Bəs deyirdiniz ki, bu oyunların ermənilərə işləyən, ruslara işləyən, 5-ci kolonun başında duran müxalifəti bir yerdə tutan Ramiz Mehdiyevdir. Ramiz Mehdiyev niyə həbsdə deyil? Nəcməddin Sadıqov niyə həbsdə deyil? Niyə iş açılmayıb ona? Əgər bizim aprel döyüşlərində ordumuzu o satdısa, Polat Həşimovun koordinatlarını, generalımızın koordinatlarını Nəcməddin Sadıqov vasitəsilə almışdılarsa və onu öldürtmüşdülərsə, niyə bəs onda Azərbaycanda elə bir xainləri tutub içəri basan bir qurum yoxdur? Niyə prezident gündə bir sərəncam verir, gündə bir icra başçısı tutdurur oyunbaz icra başçıları? Çünki o icra başçıları hamısı İlham Əliyevin oyuncaqlarıdırlar. O istədiyi vaxt onları tutacaq şov göstərmək üçün. İslahatlar niyə getmir ölkədə? Əskərlərimiz o acınacaqlı durumu çəkib göstərəndə, sosial şəbəkələrdə yayanda xüsusi xidmət orqanlarının hansısa bir İlham Əliyevə yaltaqlanan oyunbazları onları susturmağa, onları cəzalandırmağa çalışırlar və əskərlərimizi qorxudaraq, sındıraraq susturub, yəni heç bir tədbir görülməsin deyə, İlham Əliyevə, Mehriban Əliyevə hakimiyyətdə qalsın deyə onları qəhrəman kimi gözə verirlər, gedib Ağdamda məscidin divarlarını öpürdülər. Artistdirlər bunlar hamısı. Bə niyə Şuşaya getmədin? Niyə Şuşada selfi çəkdirmədin? Qarabağ deyildikdə Şuşa deyilmirmi? Niyə gedə bilmir? Deyirlər ki, Şuşaya yol yoxdur. Necə yəni Şuşaya yol yoxdur? Bizim dövlətimiz Azərbaycan dövlətidirsə, onun sərhədləri varsa, Şuşa onun sərhədləri içindədirsə, Şuşaya iki tərəfdən yol gedirdi. Xanlar rayonundan da yol gedirdi. O yollar hara yoxa çıxdı bəs? Hə? Hara yoxa çıxdı? Ruslar əlimizdən aldılar mı o yolları? Rus ordusunu sən bir gecənin içində heç kimlə məsləhətləşmədən, heç bir insanla məsləhət bilmədən, xalqla
referendum keçirmeden sen Putin'e nece tez cevap verdin ki, ha gel gir Azerbaycan'a. Demek Putin seni yaxşı qorxutdu, Putin seni diz çöktürdü. Sen Putin'in taban yalayanı olduğunu sübut ettin dünyaya. Bu belə deyil mi? Sen bir gecede imza attın özde həmin ermeni ile. Halbuki həmin Paşinyanı sen adam yerine koymurdun. Her gün çıkıp bir dene nağıl danışırdın. Ve bizim kimi, senin kimi insanları, bu devletin hainlerini tənqid eden insanları da canlı yayımlar vasıtasıyla bloklamağa başladın. Ve minlerle troll şebekesi yaradıp bize ağır söğüşler söydürmeye başladın ki, arkasında sen durursan hamısının. Ki bizlerin sesi, bizlerin informasiyası Azerbaycan halkına çatmasın. Yani... Biz, sen bizi susturabilmezsen, biz vazife üçün, pul üçün, mal üçün ortalığa çıkmamışız. Biz bu meydana senin kimi hainlerin, senin etrafında birleşen quldurların, yaltakların karşısına çıkmak için çıkmışız biz meydana. Ve çıkacağız da, biz her şeyi göze almışız. Sen öyle bildin ki, trollar vasıtasıyla bize minlerle, milyonlarla söğüşler söydürmekle bizi susturabileceksen mi? Hayır. İndi görün, Mehriban Aliyev deyilən İlham Əliyevin təyin etdiyi vitse prezident bunun funksiyası, bunun işi nədən ibarətdir biz heç nə görmürük. Bu demək minlərlə əskərimizi sıraya düzüb torbalarda, salafan torbalarda palçığın içində stol qoyublar. Bu mənə bilirsiniz nəyi xatırladır. O Sumqayıtın icra başçısı vardı, əclaf. İlham Əliyevə uzun uzun tortlar bişirirdi. O tortun üstünde Azerbaycan halkı bir-birini dağıdırdı. Analar, bacılar, körpeler o stolların üstüne özlerini atırdılar. O torttan bir kusak yesinler. Sen onu Azerbaycan halkını ele alçaldırdınız. Ele yerlerde sürüdürdünüz. Sen indi bugün qələbe kazanmış, ölümüne vuruşmuş, kanını tökerek, canını koyarak qələbə qazanmağa çalışmış, axıra qədər imkan vermədin o qələbəni qazansın Azərbaycanın şərəfli oğulları. Onları da sattın Putin'e, onları da sattın Kremlin'e. Çünkü sen Kremlin'le elbirsən, sen Kremlin'in atan Heydər Əliyev, Kremlin'in agenti, generalın, KGB generalıyla birlikte siz Azərbaycanı sattınız, siz ermənilərdən törəmisiniz, siz ermənisiniz. Niye bunu mən ermənisiniz deyirəm? Çünkü sen dövləti elde saxlamaq üçün Azərbaycan dövlətini, milliyetinin fərqi yoxdur sənin. Stalin də gürcüydü, yarısı da Yahudi idi. Amma Sovet dövlətini əldə saxlamaq üçün onun dövləti kimi əlindən ayağından gedirdi. Bax siz busunuz, siz ermənilərlə də əlbir olacaqsınız, ruslarla da əlbir olacaqsınız Azərbaycan hakimiyyətini əldə saxlamaq üçün. Mehriban Əliyeva indi bütün yardım şəbəkələrini özündə birləşdirərək yeni yaşma yardım şəbəkəsi yaratmışsınız. Sonra pandemiya ilə bağlı bir yardım şəbəkəsi yaradırsınız. Bəs bizim Azərbaycan ordusunun büdcəsi Ermənistan dövlətinin büdcəsindən 2 dəfə artıq idi, 3 dəfə artıq idi. Nə oldu bəs İlham Əliyev? Nə oldu bəs o pullar hara getdi? Dubaydakı villalara, yoxsa sənin keçən il aldığın 780 milyon manatlıq Boeing 777'ye getdi, yoxsa sənin Londondakı var dövlətini sayaq, sənin bunların hamısını sən satıb Azərbaycan ordusuna qələbə qazanmış, analarımızı, bacılarımızı erməni rus işğalından xilas etmiş əskərlərimizə yedirtmək əvəzinə sənin zövcən, vitse prezident, sən təyin etdiyin Mehriban Əliyeva bizim o şərəfli əskərlərimizi sındırmaq məqsədilə sırıya düzüb bir torba nə bilim içində sneaker, bir paçka sigaret, nə bilim nə, heç bilmirəm o torbanın içinə nə düzmüsünüz. Bəlkə də zəhər yığmışsınız ki tezliklə bu əskərlərdən canınızı qutarasınız. Siz bugünə salırsınız mı Azərbaycanın rəşadətli, şərəfli, qələbə qazanmış qəhrəman oğullarını? İndi sonra da deyirlər ki, prezident neynəsin? Prezident yaxşıdır, ətrafı pisdir. Nə oldu bəs sənin o islahatların? Nə oldu sənin bəs o quldur məmurların? Onları mən mi təyin etmişdim o vəzifələrə, o quldur məmurları? Mən mi təyin etmişdim o quldur məmurları ki çıxsınlar Azərbaycan xalqının varını, dövlətini yesinlər. Biz bilmirik mi sən İlham Əliyev olaraq
necə hakimiyyətə gəldin? Sən atan Heydər Əliyevi necə xaladelnikdə dondurdun? Sən arvadın Mehriban Əliyevanı necə vitse prezident təyin etdin? Sən bütün məmurları rüşvət alaraq necə təyin edirsən? Nəcməddin Sadıqov Besmertli Kaşşeyi niyə sən tutmursan? Onu niyə həbs etmirsən? Ramiz Mehdiyevi ermənilərə işləyən, ruslara işləyən 5-ci kolon deyirdin. Niyə tutmursan? Niyə həbs etmirsən? Çünki Ramiz Mehdiyevi sən tuta bilməzsən. Ramiz Mehdiyev sənin bütün oyunlarını bilir. Siz hamınız əlbirsiniz. Siz istədiyiniz vaxtı hər hansı bir məmurunuzu qurban verirsiniz hakimiyyətdə qalmaq üçün. İndi siz 5-ci kolon deyə-deyə Mehriban Əliyeva o 5-ci kolon, nə bilim 99-cu kolon deyilmi? Putindən medalları alıb sinəsinə düzən. Sarkozy'den, Fransa'dan medallar alıp sinesine düzen, Vatikan'da gidip Christian Pavel 3. ile ya 2. ile görüşen, Vatikan alemiyle görüşen, Ermeni kiliselerine pulsuz gaz veren, bütün katakombaları, məbədləri, məktəbləri Hristiyan dünyasında təmir ettiren siz değil misiniz? Hə? Ne oldu bəs? Ne oldu İlham Əliyev? Niye vermediniz o medalları geriye? Azerbaycan halkının bugün qələbə kazanmak için canını koyan əskərlərini siz bir paçka sigarete möhtaç koymuşsunuz. Ya Sovet İttifaqının 2. Dünya Müharibəsini apardığı vaxta belə biz kitab kinolardan görürdük ki Mahorkanı belə Sovet əskərinə bunlar cirə ilə vermirdilər, qutu qutu gətirib verirdilər ki əskər siqaretini çəksin. Çünki əskərə ən vacib olan siqaretdir. Sənin müasir ordumuzun müasir palatkaları hanı? Onların yatacak plaş palatkaları hanı? Bize, ben Sovet ordusunda olanda desant vayskada olmuşam. Bize ele plaş palatkalar verirdiler ki, kabağından böyle çekirdi. İsteyirsen denize at, bir gram su keçmirdi bizim üstümüze. Başımız da açık kalırdı, kolumuz da açık kalırdı. Hemen plaş palatkaların kıymeti nedir ki sen Azerbaycan ordusuna onu vermirsen? Azerbaycan ordusunun əskeri matrası kaldırır, deyir ki, bak bunun içinde yatırıq. Azerbaycan əskərinin çorabı yoxdur. Azerbaycan əskərinin çəkəcək sigareti yoxdur. Azerbaycan əskərinə verəcəyin o 11 min şəhid olan əskərlərə 11 min suğurta, 11 min manat o eləyir 5000-6000 avro. 5600 avronu Hollandiyanın Hollandiya ordusunda bir mayorun aylık maaşıdır. 6000 avroya kadar kalkır. O Hollandiyanın en az maaş alan əskəri 900 avro maaş alır. 2000 manat. Biz bunların hamısını demirik. Biz bunların hamısını demirik ver o əskərə. O əskərə sən yatacaq yeri, o əskərə quru coraplar, o əskərə quru patinkalar, o əskərə sən sigaret, o əskərə yeməyi niyə vermirsən sən? Çünki sən qorxursan ki, o əskər gəlib sənin bu səltənətini başına uçuracaq. Sən o əskərə layiq olan pulların hamısını artıq 10 ildir, 15 ildir xarici ölkələrə yatırtmışsan. Əskərlərimiz isə hər bir şeyə rəğmən vətənimizi xilas etmək üçün canını qoydu. 2783 əskər, bir daha deyirəm, bunun sayı çoxdur. Mən onu dilə gətirmək istəmirəm. İstəmirəm ki, çox olsun bizim şəhidlərimiz. Elə bir o qədər qalsın. Amma sən xaincəsinə Azərbaycan əskərlərini satdın və bugün də xalq qarşısında sındırırsan o ətrafındakı hüquqşünaslar, nə bilim, müəllimlər, həkimlər, nazirlər, icra başçıları, bütün məmurların sənə yaltaqlanaraq, çünki onlar sənə yaltaqlanırlar ki, sən hakimiyyətdə qalasan, nə qədər sənin kimi xain, ermənilərə işləyən, ruslara işləyən hakimiyyətdə qalacaqsa, o nanəciblər, o xainlər, o satqınlar ciblərini dolduracaq, övladlarına istədiyi maşını, istədiyi villanı Londonda, Miami'də, Dubai'da, Avropanın şəhərlərində verəcək və eləyəcək. Çünki siz bir qərar vermişsiniz, Azərbaycan xalqını sındırmaq, Azərbaycanda baş qaldıran insanların hamısını sındırmaq, söyüşlə, təhqirlə onları susturmaq. Çünki söyüşü də siz gətirmişsiniz.
Azərbaycan hakimiyyətinə, Azərbaycan siyasətinə sənin əmin Cəlal Əliyev Azərbaycan parlamentində anabacı söyüşü edib. Hər hansı bir sənin tulalığını edən qorxusundan var yoxunu satmağa hazır olan hər hansı bir jurnalistə qarşı və sosial şəbəkələrdə sənin müdafiən üçün bizim canlı yayımlarımızda telefonla bizə zəng edib anabacı söyüşünü, ağır təhqirləri sənin yaltaqların, sənin trolların ediblər. Biz hamma, mən şəxsən Orduxan olaraq heç kimə söyüş söyməmişəm. Əgər söymüşəmsə çıxardın ortalığa. Mənə bugün Instagram üzərindən, YouTube üzərindən, sosial şəbəkənin hər hansı bir bölümündə ağır söyüşlər yağdıran məhz sənin İlham Əliyev əmrinlə, sənin Azərbaycan xalqından oğurladığın şəhid ailələrindən, yaralı əskərlərimizdən, bugün ac qalan əskərlərimizə məxsus olan pulları oğurlayıb onlara yedizdirərək hakimiyyətini əldə saxlamaq üçün mənim kimi fəalları susturmaq üçün həmin o pulları onlara yedizdirirsən. Həmin o sənin o yaltaq Avropada oğullarını gizlədən hüquqşünaslarına, nə bilim, yazıçılarına, dünyanın hansı heç bir ölkəsində görməyib ki, görünməyib ki, hər hansı bir yaltaq şairə iki dəfə dövlət səviyyəsində, prezident səviyyəsində mənzil verilə və bunun da cəmaat başlayıb paylaşmağa ki, filan şair mənzilini verdi şəhid ailəsinə. Şair niyə almalıdır o mənzili? Mənim başım çıxmır. Hər hansı bir artist, hər hansı bir kimsə niyə almalıdır mənzili? Sən bu ölkədə niyə elə bir şərait yarada bilmirsən ki, hər adam işlədiyi işinə görə, aldığı maaşına görə bankdan normal kreditlə kredit götürsün, hipotek götürsün, özü üçün mənzil alsın, maaş alsın. Hə? Bunu sən yaratmırsan bilərəkdən ki, həmin şairlər, həmin artistlər sənə yaltaqlanmaqda davam etsinlər, sən də hakimiyyətini ayaqda saxlayasan. Azərbaycan əskərinin, Azərbaycan şəhidinin haqqını yeyərək. Uzun danışmaq istəmirəm. Və Mehriban Əliyeva əskərlərə düzüb, Mehriban Əliyeva getmişdi, həmin o oğlu Mədət Quliyevin DTX-sının Höfsanda olan hərbi hissəsində qulluq edən Heydər Əliyevi ziyarət etməyə. O stolun üstündə hansı meyvə yoxudur? Mən deyirdim, ha, yadınızdadır mı Mehriban Əliyeva? Sən bir get o səngərdə ayağı yaş, quru torpağın üstündə, suyun içində yatan əskərlərin stoluna düzülən yeməklərə bir bax gör. Qurtlu makaron yeyirlər əskərlərimiz. Onda İlham Əliyevin, Mehriban Əliyevanın trolları, yaltaqları hamısı tökülüşürdülər üstümə. İndi yenə tökülüşəcəklər. Mehriban Əliyeva gedib ətrafına yığdığı generallarla toplaşıb gedib oğlunu ziyarət edirdi. Stolun üstünə banan, üzüm, nə bilim, olmazın yeməkləri düzülmüşdü. Amma bugün biz görürük ki, qələbə qazanmış, canını ölümə qoymuş əskərlərimizi yağışda, soyuqda, palçığın içində sırıya düzüblər. Bu əskərə, orduya, Azərbaycan xalqına, analarımıza, bacılarımıza, şəhidlərimizə ağır təhqirdir. Düzüb sırıya deyir ki, salafan içində nə isə paylayırlar. Hə? Niyə gedib özün baş çəkmirsən? İlham Əliyev, Mehriban Əliyev, ged o çaslara baş çək də. Amma Füzuliyə, Cəbrayla, Ağdama gedəndə, bron maşınına sən minib gedəndə mən deyirdim ki, bizim əskərlərimiz də mi o bron maşınlarındadırlar? Tulalar hamısı tökülüşmüşdülər üstümə ki, hə da, bəs bizim əskərlərimizdə də var o bron maşınlardan. Yolun da qırağına DTX-nın xüsusi xidmət orqanlarının əskərlərini çəpər kimi düzmüşdün əllərində, üzərlərində bron jiletləri, yedəkləri, güllə keçirməyən yedəkləri və əllərində də silahları. İlham Əliyevi qoruyurdular ki, bu Ağdama gedəcək, Füzuliyə gedəcək, Cəbrailə gedəcək, Xudafərin körpüsünə gedəcək. Amma Şuşa təhlükəsiz olmadığına görə sən Şuşaya getmirsən. Şuşa bizim dədələrimizin, babalarımızın qanı ilə alınmış, tikilmiş, qaldırılmış Şuşa qalamız var. Niyə getmədin? İndi yol tikilməyin gözləyirsən. Vertolyot da mı uçmur? Qorxursan ki, sənin vertolyotunu vurarlar, hə? Bəs sən necə alibaş komandansan, hə?
Necə Ali Baş Komandan sanki sən döyüşdə iştirak etmədin, oğlun döyüşdə iştirak etmədi, heç bir məmurun iştirak etmədi, heç bir məmurunun övladı iştirak etmədi. İndi durmadan deyirlər ki, əskərlərin bəziləri deyir, çıxıb şikayət eləyirlər ki, bəlkə sizə sauna verək. Bəs bir ay bundan qabaq yazırdınız ki, bir ömür sizin borcunuzdan çıxa bilməyəcəyik. Sonra da deyirlər ki, Orduxan niyə belə ağır danışır? Bəs sizə nə deyək biz? Siz çakkalsınız da. O niye takdir edirsiniz? Bunu onu yazıp indi de bunu diyen adam çakkal değil. İlham Əliyevin çakkalıdır da. Övladların hamısı kaçırdıblar Avropaya. Burada da Avropada da ermenini vurun eliyirdiler. Səfirliklerin müdafiyesini saxlayırdılar. Səfirliğin müdafiyesini Hollanda polisi, Almanya polisi, Çexiya polisi niye özü korumur ki? Sən bir dövlətin içinde səfirliksən. Sən polisə zəng eləyib niye demirsən ki, mənim səfirliyimə baskı var. Polis gəlib sənin səfirliyini korumur. Azərbaycanına valideynləri İlham Əliyevə yaltaqlananları yığmışsınız etrafınıza Avropada ermenini vur ermenini döy qanına bula eliye eliye səfirlik koruyurlar ha? Biz bu oyunların hamısını bilmirik bilirik ona göre de canlı yayımımızı çoxlu çoxlu paylaşın ha, söğüş söyənlər de biz bilirik artık ne yerdedir biz canlı yayımlar edəcəyik tez tez etməsəm də edəcəm və Azərbaycanda bu dəqiqə bir problem var. İlham Əliyev, Heydər Əliyevin sülaləsinin hakimiyyətdə qalmaq eşqi, hakimiyyətdə qalmaları və onlardılar birinci problem. Bəziləri o problemi görüb problemin ətrafında kros qaçırlar. Nə bilim, problemin ətrafında bir artistlik edib klonluq edirlər. Problemi görə-görə. Düşünün ki, bir misal gətirəcəm. Siz küçəsi süpürənsiniz, küçəni təmizləyənsiniz və hər gün səhər-səhər çıxırsınız, küçəni süpürürsünüz, acayip bir zibillik var küçədə və sizin küçəni yaxşı süpürmədiyinizə görə, küçəni təmizləyə bilmədiyinizə görə, çünki bir iki nəfərsiniz, deyirlər ki, günah küçəni süpürəndədir, amma hər kəs görür o küçəni zibilləyən kimdir. Və o küçəni zibilliyəni durdurmaq əvəzinə hamı tökülüşür küçə süpürənin üstünə. Bax, indi İlham Əliyev həmin o küçəni zibilliyəndir. Siz isə deyirsiniz ki, İlham Əliyev yaxşıdır, ətrafı pistir. Ya bu ətrafı quran kimdir? Məmməddir, Həsəndir. Ətrafı quran İlham Əliyev deyil. Biz də durmadan demirik ki, bu ətraf kimdir? Ramiz Mehdiyevi niyə tutmursan? Niyə həbs etmirsən? Hamı dedi, özün işdən çıxartdığın, oyunlar qurduğun, yeznəsi toy elədi, söz ona ki, baxmadı. Niyə tutmursan Ramiz Mehdiyevi? Nəcməddin Sadıqov, Polat Həşimovu deyirdiniz ki, satanlardan biridir. Aprel döyüşlərinin bizim övladlarımızın şəhid verilməsində böyük rol oynayandır. Niyə tutmursan? Niyə elan etmirsən? Sənin ətrafında olan məmurların 99,9% parlamentdə yerləşən deputatları 99,9% hamısı satqındır, xaindir və Azərbaycanı talan eləyəndir. Niyə tutmursan? Niyə işdən qovmursan? Hə, niyə? Çünki onların üzərində sənin hakimiyyətin durub. Səni onlar müdafiə edirlər. Sən onları tutarsansa, sütunlar onlardırlar. Sən yıxılarsan. Bu oyunlarını Azərbaycan xalqına gəlmə. Biz bunların hamısını çox gözəl bilirik. Sənin məqsədin Azərbaycanı əldə saxlamaq, hakimiyyəti əldə saxlamaq. Və Putin sənin o imzaladığın sərəncamı, kontraktı Putin sənə məcbur etdi. Çünki sənə dedi ki, bax bu faktlarla səni məhv edərəm. Hansı faktlardır? Sən onu gözəl bilirsən. Hakimiyyətdə qalmaq üçün, atanın hakimiyyətə gəlməsi üçün Putinin əlində çoxlu-çoxlu faktlar var. Bax mənim deyəcəyim bu qədər. Canlı yayımımızı çoxlu-çoxlu paylaşın və yenidən inşallah çıxacaq Azərbaycanda canlı yayıma. Mən bircə sözüm var Azərbaycan əskərinə ki, sən ölümün gözünə dik baxıb Azərbaycanı xilas etmək üçün, işğaldan azad etmək üçün ölümə getdin Azərbaycan əskəri. Və Azərbaycanı bugün bu sülalədən xilas etmək də ikinci vətən müharibəsi adlandırmaq olar.
İkinci dəfə vətən müharibəsinə hazır olmalısınız, gözəl əskərim. Səni bugün bir torba yeməklə yağışın altında, palçığın içində sındırmaq istəyən Mehriban Əliyevadır. Mehriban Əliyevanı vitse prezident təyin edən İlham Əliyevdir. İlham Əliyevin hakimiyyətə gəlməsinin birbaşa başında duran Heydər Əliyevidir. Və Heydər Əliyev də Sovet İttifaqının, Sovetlər Birliyinin, KGB'sinin generalı idi. Və ermənilərlə sıx-sıx görüşürdü, sıx-sıx birləşirdi. Və Sovet İttifaqının vaxtında da bizim başımıza oyunların açılmasında Heydər Əliyev ən birinci rol oynayanlardan olub. Öpürəm, bağrıma basıram hər kəsi. Təşəkkür edirəm izlədiyiniz üçün. Söyüş söyənlərə fikir verməyin. Onlar hamısı İlham Əliyevin tulalarıdırlar. Heç bir argumentləri yoxdur. Hə, deyirlər ki, söz o qədər deyirlər ki, niyə bəs sən İlham Əliyev getdi yerinə kim gələcək? Görün İlham Əliyev. Bu Heydər Əliyev sistemi Azərbaycan xalqını nə qədər manqurtlaşdırıb ki, nə qədər o sualı verənlərə aid, da xalqımıza aid deyil. O insanları manqurtlaşdırıb ki, bunlar hələ də bilmirlər ki, prezident gəlmir, prezidenti kimsə təyin etmir. Seçkilər olur, demokratik seçkilər. Seçki məcəlləsini öyrənmirlər, konstitusiyamızda olan seçki məcəlləsini. Ki, seçilir Azərbaycan xalqına azad, seçki şəraiti yaradılır, seçki mühiti yaradılır. Qorxmadan, məmələrinin arasında seçki bülüteynləri daşımadan İlham Əliyevi %83% ilə seçməməklə Azərbaycanın qədrini bilən, dəyərini bilən bir şəxs seçilir, olur prezident. Və Azərbaycanda prezident olmayacaq. Bizim istədiyimiz Azərbaycanda parlament respublikası yaransın və baş nazir olsun. Və bununla da bütün xaoslara, bütün diktaturalara, bütün əclaflıqlara son qoyulacaq. Məndən bu qədər. Getdi, gəldi, olmur prezident, seçilir və onu xalqlar seçir. Azad seçki hüququ bərpa olunan xalqlar. Öpürəm, bağrıma basıram. Sağ olun.